Nədənsə sevmirəm çox danışmağı. Çünki bütün günü gözüm danışır. Mən yol yolçusuyam, gəzirəm axı. Görüb gördüyümü sözüm danışır. Hərdən söz atırlar, qara qabaqsan. Amma ki, içindən qara sel gedir. Şairsən, amma ki, yerə baxansan, şairin ki, fikri göylərdən keçir. Gah göyə, gah yerə boylanır ruhum. Qalmışam göy ilə yer arasında. İnciyib küsəndə dayanır ruhum, uca tanrı ilə şeir arasında. Haqsızlıq görəndə qəlbim üşüyür, əlimdə qələmim böyür acından. Yarpaq yarpaq misra saralıb düşür, şeir dünyasında söz ağacından. Şeir dünyasında söz ağacından.